hakimiyyət insanları qanun qarşısında təşkil edir. Özel, maddi cəhətdən təşkil edir. Çünki onların imkanı yoxdur. Bu, əslində, hakimiyyətin hüquq siyasətinin iflasıdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamu Emin sizinləyəm. Bugünkü qonağım isə Ədliyyə Generalı Vidadi Mükəmaldır. Vidadi müəllim, xoş gördük sizi. Xoş gördük. Vidadi müəllim, yəqin ki, məlumatınız var. Dekabrın 9-u 10-unda Amerika Prezidenti Joe Biden'in təşəbbüsü ilə onlayn formatda demokratiya zirvəsi keçiriləcək. Ermənistan, Gürcüstan və dünyanın bir sıra ölkələri bu demokratiya zirvəsinə dəvət alsa da, Azərbaycan və Türkiyə bu zirvəyə dəvət almayıblar. Sizcə bu Biden'in öz subyektiv yanaşması ilə əlaqədərdir, yoxsa bu həqiqətən obyektiv qərardır? Yəni, Azərbaycan demokratiya zirvəsinə dəvət olunmağı haqq edirdi, yoxsa necə? Mən sizə bir əvvəldən bir məsələni aydınlaşdırım ki, bu çap olunan mətbuatda elan, mediada elan olunan bu siyahı təqribi siyahıdır. Yəni bu, belə deyək də, Biden'in təşəbbüsünlə çağırılan bu summit ki var, onun son variantı deyil. Bir, bu birinci məsələ, yəni bunu aydınlaşdırıq. İkincisi də görürsünüz, orada həmin o siyahıda dünya üzrə dünyada 206 dövlət var. Onun 107-si orada əks olunubdur. Demək olar ki, 100-ü qalıb kənarda. Amma biz hamımıza da məlumdur ki, demokratik ölkələrin sayı 50-ni keçməz. 50-dən çox demokratik ölkə yoxdur. Amma orada 107-yə yaxın ölkə var və orada, belə deyək də, sual doğuran ölkələr də var. Məsələn, İraq kimi, Filippinlər kimi və s. Var. Amma yenə deyirəm ki, bu burada məqsəd nədir? Yəni, dünyada bu dəqiqədən proseslər onu göstərir ki, dünyanın tutduğu bu yol düz yol deyil. Çünki xeyli suallar doğuran məqamlar var. Məsələn, bizim kimi bir belə deyək də, avtoritar rejimdə yaşayan, avtoritar rejim şəraitində, repressiya şəraitində yaşayan vətəndaşlar, ziyalılar hesab edirlər ki, dünyada elə bir qüvvə, elə bir dəyər olmalı ki, həmin dəyərlər əsasında dünyada müəyyən sahman yaradılsın. Biz hesab edirdik ki, o dəyərlər Avropa dəyərləridir. Çünki Avropa Birliyi, Avropa Şurası, Avropa təsisatları xeyli bu dəyərlər əsasında yaradılmışdır. Bəli. İnsan haqlarından bağlı, korrupsiyaya qarşı mübarizə, avtoritarizm və s. Amma zaman-zaman bu orqanların da fəaliyyətində biz belə deyək də, fasilələr, bu orqanların fəaliyyətində dəyərlərə, dəyərsizlik, bunu görmüşük. Ona baxmayaraq, indi bu dəyər dünyada ondan yaxşısı yoxdur. Ona görə də hesab edirəm ki, Biden bu mənada bu demokratik belə summitin keçirilməsini ona görə təklif edib ki, bir dəyərlər əsasında dünya düzəni yaradılsın. Çünki o demokratik summitə dəvət alan ölkələrlə, yəqin ki, başqa ölkələr, digər ölkələr arasında müəyyən fərqlər olacaq. O fərqlər də ondan ibarətdir ki, o dəyərlər əsasında yaradılmış, dəyərlər əsasında birləşmiş o qüvvələr öz aralarında daha çox münasibətdə olacaqlar və yerdə qalanlarda çalışacaqlar ki, o dəyərləri yaxınlaşdırsınlar. Yəni, əslində məqsəd budur. Əsl məqsəd budur. Amma o ki, qaldı indiki verilən siyahı, yenə deyəm, bu son siyahı deyil, hələ ona xeyli karikdər olunacaq. Amma indi əlimizdə olan bu siyahı ilə əsasında məlum olur ki, Azərbaycanın iki qonşusu ora dəvət alıbdır, Ermənistan və Gürcüstan. Üç güclü qonşusu İran, Türkiyə və Rusiya dəvət almayıbdır. Və eyni zamanda Rusiyanın yanında olan Azərbaycan da ora dəvət almayıbdır. Azərbaycan o demokratiya summitinə qoşulmağı və yaxud da ona dəvət almağı haqq edən dövlət deyil. Nəyə görə mən sizə deyim? Çünki o demokratiya summiti üç dəyər əsasında formalaşacaq. Orada üç dənə şey müzakirə olacaq. Bəli. Birincisi, avtoritarizm. Ki, Azərbaycan avtoritarizmin mərkəzindədir. İkincisi, korrupsiya. Ölkə korrupsiya içərisində boğulur. Üçüncüsü də insan haqları və demokratik dəyişimlər. Üç dənə şey müzakirə olunacaq. Azərbaycan bu üç dəyişimin, bu üç dəyərin heç birinə uyğun gəlmir. Bu bir mənalı qaydadır.
Burada sual doğuran Türkiye'nin oraya niye düşmemeydi? Çünkü bilirsiniz ki Türkiye'de demokrasi tam oturuşmasa da ama herhalde Türkiye ne İran değil, ne Rusya değil, ne Azerbaycan değil. Öyle değil mi? Türkiye'de müeyyen seçildir, böyle deyik, demokratik təhsilatlar, demokratik institutlar inkişaf edildi. Seçici, mesela onlarda prosesi çok şeffaf gedir. Orada da bir tane şey vardı, avtoritarizm. Orada prezidentli üsul idare etmekle Türkiye'de illerle oturuşmuş o demokratik institutlar zedal. Hakimiyyət bir nəfər tərəfindən idarə olmağa başladı ki, bu da Türkiyəni mənə gəlir ki, bu mənada həmin o proseslərdən kənara qoyur və Türkiyənin ora düşməməyinin başqa səbəbləri də var. Bilirsiniz, Türkiyə NATO-nun üzvüdür. NATO üzvü olan bir dövlət demokratik dəyərlərə söykənməlidir və demokratik dəyərlərə söykənməyən ölkədən NATO üzvü ola bilməz. Söhbət buna gedir. Burada söhbət bu Türkiyə ilə Rusiya arasında son vaxtlarda inkişaf edən münasibətlər, Rusiyayla onun silah alveri, S-400-lərin alınması və s. Bu məsələlər də yəqin ki, Türkiyənin o siyahıya hələlik düşməməsində rol oynayır. Və mən düşünürəm ki, baxmayaraq ki, Türkiyədə, Türkiyə xeyli dərəcədə demokratik institutlardan uzaq düşübdür son vaxtlar. Amma hər halda ora düşən ölkələr ki, var o siyahıya, onların bir çoxundan Türkiyədə demokratiya daha güclüdür və son nəticədə çox güman ki, orada Türkiyənin adını biz görəcəyik. Amma hamımız arzu edirik ki, demokratik o forum ki var, çağırılır. Forum həqiqi mənada işləyə bilsin. Yəni, bunlar hesab edirlər ki, yəni onun proses belə olacaq ki, hər il o demokratik forum çağırılacaq. Mən cümən edirəm ki, onun daha yaxşı işləməsi üçün ora üzv olan və yaxud da ora çağırılan, orada iştirak edən dövlətlərin özündə də xeyri demokratik təsisatlar bərqəri olmalıdır. Xeyli demokratik institutlar yaradılmalıdır. Və bununla da əlaqədə yerdə qalan dövlətlərdə o təlqin olunmalıdır ki, onlar da öz ölkələrində demokratik institutları yaradıb həmin o kluba düşmək üçün, həmin samizə düşmək üçün yarışa girsinlər. Proses belə getməlidir, mən belə görürəm. Vidal müəllim, Azərbaycanla bağlı ümumi fikrinizi izah etdiniz ki, Azərbaycan bu zirvəyə dəvət olmamağı haqq edir. Amma bilirsiniz ki, demokratiya, ümumilikdə söz azadlığı, sərbəst toplaşmaq azadlığı, mülkiyyət azadlığı və digər insan hüquq və azadlıqlarının məzmusudur. Yəni, ümumilikdə bu azadlıqlara Azərbaycanda nə dərəcədə imkan verilir? Ümumiyyətlə, o insan haqları deyəndə, insan haqlarına insanın normal yaşayışından, normal fəaliyyətindən, normal işləməsindən, normal çalışmasından bağlı bütün təhsilatlar daxil. Bəli. Yəni, insan doğulandan ölənə qədər azad olmalıdır və eyni zamanda ölkənin konstitusiyasında, qanunlarında təsbit olmuş hüquqlar onlara şamil olmalıdır və dövlət də o hüquqların təsbitləşməsində vətəndaşa yardım etməlidir. Azərbaycanda əslində Azərbaycanda dövlət özünün, dövlət deməyək, hakimiyyət özünün dövlətin inzibati resurslarla vətəndaşın üzərinə gəlir. Onun əlindən əmlakını alır, onu repressiya edir. Onun söz və ifadə azadlığını əlindən alır. Onun sərbəst toplaşma azadlığını əlindən alır. Və eyni zamanda da yalançı ölkəyə məlumatlar verilir. Ölkədə proses göstərdi ki, pandemiya dövründə müraciətlər. Ona qədər yadırsa deyirdi 200 min bizdə işsiz var. 200 min. Bəli. Proses göstərdi ki, 2 milyona yaxın artıq insanlar müraciət edəndə kompüterin bütün fəaliyyəti yəni. Faktiki 600 minə ödəniş olur. Deməli, Azərbaycanda əhalinin haradasa 50% yaxını işsizdir. Hakimiyyət yalan danışır. Hakimiyyət öz vətəndaşına yalan deməli deyil. Bu birinci məsələ. İkincisi də, yaxşı, 50%-ə qədər sənin ölkəndə işsiz varsa, onda ölkədən korrupsiya vasitəsindən oğranmış pulları niyə xaricə sızırsınız? Birisi, niyə oğruyursunuz? Hakimiyyət, belə deyək, normal dövlət başçısı, onun ətrafı və yaxud da məmurlar nəyə görə ölkəni talamalıdır, nəyə görə büdcəni talamalıdır? Bu bir məsələdir. İkinci bir bədbəxtlikdə budur ki, həmin o vəsaitdə xaricə çıxarılır, Şama bəy. Bəli, ölkəyə yatırılır. Onu heç olmasa ölkədə bir zavodlar tikir. Neçə dənə zavod tikiblər hamısı iflasa uğrayır. Buyurun, Neftçalada avtomobil zavodu, Naxçıvanda avtomobil zavodu, Gəncədə avtomobil zavodu. İşləyir, işləmir. Hətta İsmailədə bunların çox böyük bəhbəhlə açdığı o VÇV zavodu vardı. Bir dənə VÇV buraxılmadılar.
Bu necə ölkə idarəçiliyidir? Bu necə, yəni əslində qalanda hakimiyyət bu insanlara maksimum şərait yaradır ki, bu insanlar işləməsində. Üstə gəl, normal dövlətdə, özəl nefti çıxan, qazı çıxan dövlətdə sosial siyasət şəffaf olmalıdır. Ölkənin sosial siyasəti insanların maddi rifah halının yaxşılaşmasına xidmət etməlidir. Nə baş verir? Korrupsiya büdcəsi artır. Bəli. Tikintilər, yalancı tikintilər, bir regionda 3 dənə aeroportun tikilməsi, bir mənalı korrupsiya qayəsidir. Bu tərəfdən də bir debil başına, nədir bu, nazir qoyublar, Sahil Babayev. Prezidentə hesabat verir ki, biz sosial büdcədən 280 milyon manat qənaət eləmişik. Bu necə ölkədir? 280 milyon manat qənaət eləmək bizə deməkdir, Şuma Bey. Yəni ki, bu ölkənin insanlarından 280, hələ indi artıb o, hələ 280 milyondur. 280 milyonu biz pensiyalardan, təqaüdlərdən və insanların ayrı müavinətlərə çəkmişik. Və bu, belə dövlət olar. Dövlət öz vətəndaşını yaşatmalıdır. Dövlət çalışmalıdır ki, onun vətəndaşı başqa ölkənin vətəndaşından daha yaxşı yaşasın. Amma çox təəssüf ki, sizin sualınızın cavabını nəhayətdə deyirəm ki, yəni ölkədə insanların mülkiyyət hüquqları pozulur, insanların pensiya hüquqları pozulur, insanların işlə təmin olma hüquqları pozulur və insanlar işləməyən insanlara müavinət verilmir. Söhbət buna gedir. Nə uşaqlara müavinət verilmir, doğulan uşaqlara, nə işləməyən ailə başçısına müavinət verilmir. Bu insan neynəməlidir? Günü-gündən də demək, kamunal xərclər artırılır. Qazın qiyməti artırılıb, elektrik enerjisinin qiyməti artırılıb, suyun qiyməti artırılıbdır. Həm işləmir, həm uşaq pulu vermirsən, həm də qiymətləri artırırsan. Bu insan neyini məlidir? Ona görə də intiharların sayı çoxalıbdır. Ona görə də boşanmaların sayı çoxalıbdır. Və bu da son nəticədə millətin, milli xalqın özünün deqradasiya vurmasına səbəb olacaq. Görürsünüz, nə qədər dələduzluqlar yeni növləri meydana gəlibdir. Nə qədər oğruqlar artıbdır. Nə qədər əxlaqsızlıq başalıb gedir. Bunlar hamısı dövlətin insanlara qarşı elədiyi baxıb, zorakı siyasətin nəticəsidir. Vidadi müəllim, bilirsiniz ki, bütün azadlıqlar, hüquqlar məhkəmədə təmin olunur, məhkəmədə mübahisələndirilir. Bugün Azərbaycan məhkəmələri necə işləyir? Mən sizə bir şey deyim də, Makiavelinin dövlətin bölünməz prinsipi var da, dövlət organlarının. Var qanunverici hakimiyyəti, var icra hakimiyyəti, var məhkəmə hakimiyyəti, üç hakimiyyətdir. Qeyri-rəsmində biz sizi də, medianda deyirik, dördüncü hakimiyyət. Çünki onlar qanunda olmasa da, amma faktiki doğrudan da medianın rolu çox böyük ölkədir. Fikir verin siz. Normalda qanunverici hakimiyyəti xalq seçir. Yəni deputatlar xalq tərəfindən seçilir. O deputatlar da qanunların qəbul olmasında aktiv iştirak edirlər. Çünki ölkənin o adamlar seçilir ki, insanlar tanıyırlar onları, bilirlər ki, bunların başı işləyir, həm də onlar parlamentdə onların mənafiyyəni müdafiə edəcək. İkinci hakimiyyət qanunverici hakimiyyətdir. Prezident üzrə idarəsi bizdə, prezident seçilməsi. Bu iki hakimiyyətdə üçüncü hakimiyyəti formalaşdırır. Yəni, məhkəmə hakimiyyətini. İcra hakimiyyəti təqdimat verir, qanunverici hakimiyyət onu neyir? Təsdiq edir. Fikir verirsiniz. Normalda budur. Gəlin götürək Azərbaycanın tərəfdə. Azərbaycanda məhkəmələr necə olmalıdır? Mən o suala cavab vermək istəyirəm sizə. Qanunverici hakimiyyət deputatların seçilməsini hamımız, bütün dünya bilir. Çünki gəldi o ATƏT-in seçki missiyası dedi ki, 57%, sonra dedi 73% saxlaşdırılıbdır. Nə qədər Avropa İnsan Haqları Məhkəməsinin qərarları var ki, həmin şəxslər düzgün seçilməyiblər, fırıldaqla seçiliblər və s. Deməli, qanunverici hakimiyyət saxta yolla seçilib Azərbaycanda. Bu bir mənalıdır. Bütün dünya bunu belə qəbul edir. Prezident hakimiyyətində siz görürsünüz ki, qondarma bir şov qururlar və İlham Əliyevə 78%, 92% səs yazırlar. İlham Əliyevə buraxsan o yeşiyə 5% səs yığamaz. Elə görürsünüz ölkədə. Amma onu da saxlaşdırırlar. O müəllimlərin hesabına, qadınların, at paltarların hesabına, ki orada biləcəyin güzəli orada, onun hesabına icra hakimiyyəti formalaşır. Və fikir verin, qanunverici hakimiyyəti saxta, icra hakimiyyəti saxta, bu iki saxta hakimiyyətdə bir dənə sağlam məhkəmə korpusu yarada bilər. Mən sualım bu. Əlbəttə yox. Bu iki saxta seçilmiş, saxta yolla yaranmış, formalaşmış hakimiyyət üçüncü bir hakimiyyəti formalaşdırır, özünə uyğun olan
özünün korrupsiya əməllərini, rüşvətxorluq əməllərini, cinayətkar əməllərini örtbas edən məhkəmə sistemi formalaşdırır. Bu Azərbaycanda bu belə bir məhkəmə formalaşdırılıbdır və çox qəribədir ki, dünyanın bir çox ölkələrində məsələn məhkəmə hakimiyyətini məhkəmənin özü formalaşdırır. Yerlərin dəyişməsi də, onların cəzalandırılması da məhkəmənin özünün yüksək qurulu var. Türkiyədə də belədir, başqa ölkələrdə də. Onlar təfriq edir. Azərbaycan nə edirlər? Azərbaycanda məhkəmə hüquq şurası yaradılır. Bəli. Məhkəmə hüquq şurasına ölkənin ədliyyə nazirini sədr qoyublar. O da İlham Əliyevin, prezidentin doğmaca xalası oğlu. İcra hakimiyyətinin xalası oğlu, icra hakimiyyətinin başçısı, yəni ədliyyə nazirinin başçısı. Məhkəmələrin bütün fəaliyyətini nəzarət edir. Bax, buradan əmələ gəlir. Mənə sual verdilər, dedilər ki, necə ola bilər? Ədalətli, Azərbaycanda ədalətli, vicdanlı məhkəmə ola bilərmi? İndiki vəziyyətdə ola bilməz. Amma 2000-ci ilə qədər vicdanlı, ədalətli hakimlər vardı. Baxmayaraq ki, sistemin özü ədalətsiz və vicdansızdır məhkəmə sistemi. Amma onun içərisində müstəqil düşünən, vicdanlı düşünən, ədalətli qərar qəbul edən hakimlər vardı. 2000-ci ildə olan hamısının məhkəmə sistemi orada uzaqlaşdırdılar. Və 2000-ci ildən bəri formalaşan məhkəmə sistemi əslində elə bu siyasi hakimiyyətə layiq məhkəmə sistemidir. Onlar insanların hüquqları müdafiə etmək yox, əksinə məhkəməni bunlar cəza orqanına çevirirlər. Əslində bütün ölkələrdə cəza orqanları məlumdur, polisdir, jandarmeriyadır, sonra məlum təşkilat orqanları və s. Bizdə Azərbaycanda məhkəmə cəza orqanına çevrilir. Məhkəmənin əlinə insanların hüquqlarını əlinə alırlar, mülkiyyət hüquqlarını tapdalayırlar və eyni zamanda insanları cəzalandırırlar. Bəs üzr istəyirəm, bu halda siz özünüz bu cür məhkəmə sistemində necə çalışdınız? Burada işləmək çətin deyildi mi sizin? 2000-ci ilə qədər, mən sizə dedim də, 2000-ci ilə qədər, yox, 92-ci ildə biz məhkəmə sistemi yaradanda, mən o yaradıcıdan bir də mənəm. Çünki Ali Arbitraj Məhkəməsinin bütün qanunlarını da, məcəlləsini mən yazmışam. Təşkil də mən vermişəm və belə bir məhkəmə formalaşdırdıq ki, komersiya, indi o komersiya deyildi, iqtisadi münasibətlərə baxan ayrıca məhkəmə orqanı olmalıdır. Orada belə işləmişik də, biz orada özdə biz hakimləri mən seçəndə gedib onları yerlərdə seçmişəm. Orada burada bizim mən üniversitəyə mədəm olmuşam 25-i. Tanıyırdım o istedad tələbələri. Onlar bir-bir yerlərdən götürüb onları hakim edəcək biz. Və hesab edin ki, onun 2000-ci ilə qədər artıq özəlləşmə başladı. Artıq neft kontraktlarının hazırlıq edirdi. Neft kontraktları işləyəcəkdi. Bu vəziyyətdə belə bir məhkəmənin qalması onları sərf eləmirdi. Çünki mən heç bir sifarişi qəbul eləmirdim. Hamı bilirdi. Prezident aparatından sifariş verirdilər, Milli Məclisdə mən onları qəbul eləməmişim. Və mənim də hakimlərim qəbul eləyirdilər. Ona görə də bunlar neyin edirlər? Bunlar götürürlər, mən kollegiyanın sədri olmuşam, mübahisəyə baxım, özə kollegiyanın sədri də Ali Məhkəmənin marunu olmuşam. Mənim kollegiyamda olan 12 hakimdən 9-unu çıxartdılar 2000-ci ildə. Özü hamısı sabahdır, hamısı təcrübəli hakimlərdir. Olan yerinə oradan, prokurorluqdan sonra, nəyəm oradan, buradan adam tapda gətirdilər. Soxuşdurdular məhkəmə sistemini ki, o məhkəmə sistemini əlində saxlasınlar ki, çünki özəlləşmə başlayıbdır. Xeyli bunların işləri var, bizdə keçmirdi, məsələn bizim kollegiyadan. Götürdülər, Cəfər Əbəliyevdə qoydular, Cəfər Əbəliyev polis orqanında işləmiş şəxsidir o, partiya işləmiş şəxsidir o. Onun ümumiyyətlə iqtisadi məsələdən baş çıxmırdı. Ümumiyyətlə məhkəmə sistemi bilmirdi. Cətdə onu qoydular, onun əlindən başladılar yeni yaranmış bu sistemdə. Bütün özlərinin nə qədər sifarişləri vardı yerinə yetirməyə. Mən belə işləmişəm, əgər bilmək istəyirsinizsə. Ona görə də bunları çox işləyəməmdim. Vidalı müəllim, siz İqtisadi Arbitraj Məhkəməsində işləmişsiniz. Bizim əvvəl o yarananda, 92-ci ilin 25 fevralında yaranıbdı Ali Arbitraj Məhkəməsi. Sonra 90 Konstitusiya qəbul olunda 94-cü ildə buna da dəyişdi oldu. Ali İqtisad Məhkəməsi. Yəni müstəqil məhkəmə sistemi idi ha bu. Müstəqil ali məhkəmə idi özü. İki məhkəmə sistemi var idi. Ümumi məhkəmələr bir də iqtisad məhkəmələri. Bəli. Mən bu yaxınlarda bir vəkildən müsahibə alırdım, tanınmış vəkillərin birindən. O qeyd etdi ki, deməli Avropa İnsan Hüquqları Məhkəməsinə hazırda söz sərbəst toplaşmaq azadlığından çox müraciətlərdən daha çox mülkiyyət məsələlərindən bağlı müraciətlər həddindən çoxdur.
Baxın, bu mülkiyyət məsələləri niyə bu qədər dərinləşir Azərbaycanda? Bu bizim ölkə üçün utanç deyilmi ki, gelir bu məsələlər Avropa İnsan Hüquqları Məhkəməsində baxır? Yox, insanların hüquqlarının tələb olması çox utanç verilməz. Onu utanç verən, onu yaradan, şəraiti yaradan... Yəni, hökumətimiz üçün utançdır. Hakimiyyət üçün. Nədən gedir şöhbə? Ölkədə bir aşağı, orta, bir də yüksək təbəqə. Geri söhbət iqtisadi münasibətlərlə olmalıdır. Xırda, tutaq ki, nədir bu sahibkarlar, orta sahibkarlar və iri şirkətlər olmalıdır. Azərbaycanda bu hakimiyyət bunların hamısını məhv edir. Sizlərin hünərin var, bir dənə put qaç. Aça bilərsən, mümkün deyil. Amma şəhərin mərkəzində binalara söküb onun yerində bravo çıxırlar. Bu hakimiyyət özünün belə deyək, qoltuq altında olan, özünün himayəsi altında olan şirkətlərə şərait yaradıbdır. Özü əsasən də Paşa Holding bilirsiniz ki, ailənin şirkətidir. Paşa Holding. Ölkədə gedən iqtisadi münasibətlərdə, ölkədə gedən iqtisadi gəlirlərin 74-72% bu holding vasitəsindədir. Yəni, ölkənin tam əksəriyyəti Paşa Holdingi nəzarət altında iqtisadiyyətdir. Onlar da xeyli əmlak mənimsidir. Özə insanların biz çox da pulunu vermirlər. Pulunu vermir və yaxud da az verir, bina tikirlər, evi sökürlər insanların. Hesab edin ki, bina tikirlər şəhərin mərkəzində. O binanın kvadrat metrəsini bunlar 3500-ə verirlər. Hesab edin ki, 16 mətəbəli binadır. Onun da yerində bir nəfərin taxtı həyatı olubdur. O, həmin o yerə 1500-dən pul hesablayır. Adi bir vurun gəlirlər, tutaq ki, bunun 10 sotluq yeri var, buna verə yerdə 150 min manat, o yerə görə. Bəli. Amma indi o 150 minində, 150 minlik yerdə, siz 5 minlə hesablayanda gör nə qədər 500 min edir, onu da vur 18-ə. Buna insanları elə hətta dilənkiləşdirirlər ki, elə hətta yamancana qoyurlar ki, məsələn, Bakı əhalisi şəhərin mərkəzində yaşayan, Sovetistan tutmuş, tutaq ki, Yasamal tərəfdə hamısını evdən söküblər. Harada yaşayırlar? Masazırda, Höysanda. Amma özlərinin ki, o Karusa yolundan əllərdə saxladığı sürücüləri, nə biləm, əxlaqsız qadınları, cadibələri var. Hamısını şəhər mərkəzində çox yüksək maaşlı işlə təmin eləməklə olaraq əmlak alırlar və evlər alırlar. Bütün bunlar insanlar görür. İnsanlar buna görə sınır və onların əmlak hüquqları pozulur. Və bununla da əlaqələr əmlak hüquqlarının bağlı, bunlar müraciət edilən məhkəmələrində gedən əmlak hüquqlarının 99% insanların ziyanları olur. Çünki sifarişlə də o yerləri götürənlər iri buynuzlardır. İri buynuzlar da məhkəmənin yaranmasında iştirak edən şəxslərdir. Bilir ki, məhkəmə bilir ki, olan dediyi eləməsə, o sifarişi yetirməsə, onun da taliyyə yaxşı olmayacaq. Buna görə də 99% halda insanların əmlak hüquqlarının pozulmasına bağlı məhkəmə edən müraciətlər nəticəsiz qalır və onlar da məcburdurlar hüquqlarını bərpa eləmək üçün Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət etsinlər. Vidad müəllim, bilirsiniz ki, məhkəmə ilə bağlı sənədlərə görə də rüsumlar artırılıb, çox ciddi şəkildə rüsumlar qaldırılıbdır. İddia ərizəsinin qiymətləndirilməsinə görə rüsum tələb olunur. Artıq bu qüvvəyə minib bu qanun. Bu rüsumları qaldırmaqla məhkəmələrə müraciətləri məhdudlaşdırmaq istəyirlərmi? Ümumiyyətlə, həyatı bahalaşdırılır. Həyatı o həddə bahalaşdırılır ki, o sıravi insanlar ki var, nə işi yox, nə gücü yox, əlində taşı bir dənə yeri var və yaxud da əlində bir dənə evi var. Onu da əlindən alırlar. Hətta indiyin özündə o rüsumlar qalxmayana qədər bu insanların çoxsunun vəkil verməyə pulu yoxdur. Çoxu bəy, vəkil tutmaq. Bundan sonra necə olacaq bu bahalı şəraitdə? Çox çətin olacaq. Əslində, hakimiyyət insanları qanun qarşısında təşkil edir. Özə maddi cəhətdən təşkil edir. Çünki onların imkanı yoxdur. Onlar da arxanı döyürlər ki, indi bəzilər biz indi bu işin içindəyik də, bəzilər gəlirlər ki, mən bilsəm ki, bu işi vuracam, gedib birindən borc alaram. Bu məsrəfləri bağlayaram ki, sabahları sonra heç olmasa əlimdə bir şey olanda olan borcunu qaytaram. Ona da onun ümidi yoxdur. Ona görə də əslində
Mən yenə qeyd edirəm ki, bu insanların hüquq qarşısında təhsilatıdır. Bu, əslində, hakimiyyətin hüquq siyasətinin iflasıdır. Bu, əslində, ədalət mühakiməsinin dəf edilməsidir. Çünki insanlar əgər öz hüquqlarını qorumaq üçün ədalət mühakiməsə, həm inanmırlar, həm də müadiliyyətdən ziyana düşürlər. Bu mənada məhkəməyə inamsızlıq axırda son nəticədə insanlar arasında nəyə səbəb olacaq? Artıq görəcək nə məhkəmə yolunu ala bilmir bunu, nə də imkanı yoxdur məhkəməyə. Vurub bir-birini həlak edir gelir. Siz görmürsünüz, indi son vaxtlar nə qədər yer üstündə davalar çıxır, nə qədər yer üstündə mübahisələr çıxır. İndi müəyyən halda ölmə səbəb olur, amma indən sonra da qanını qaşığa qoyub öldürəcək. Qanını qaşığa qoyub o şəxsdən intiqam alacaq. Başqa yol yoxdur buna. Çünki bunu hakimiyyət nədir bu? Ədalət mühakiməsi müdafiə eləmir. Əlində də imkanı yoxdur, maddi imkanı ki, getsin o məhkəmədə o hüquqları. Çünki məhkəmədə bir deyil ki, bunun birinci instansiyası var, rayon şəhər məhkəmələri, ikinci instansiyası apellyasiyası var, üçüncü instansiyası ali məhkəməsi var. Bunun üçünə də bu ödəməlidir. Keçməlidir prosesləri bəli. Üçünə də bəli, rüsum eləməlidir, üçünə də vəkil haqqı verməlidir, onun da o insanların imkanı yoxdur. Yeri gəlmişkən, ölkədə 1000 nəfərə neçə vəkil düşür? Ölkədə bu insanların öz hüquqlarını müdafiə etməsi baxımından. Vəkillərin sayı bizdə çoxdan artıq azdır. Amma buna baxmayaraq, insanlar, o vəkillərin bir çoxsunda işləyə bilir. Niyə? Siz baxmayın Gürcistan'a. Məsələn, Gürcistan'da vəkillər, orada bir neçə vəkillər kollegiyası var. Altyanatı. Biz o vaxtı 2003-2005-ci illərdə bir hüquq formu yaratdıq ki, Azərbaycanda alternativ vəkillər kollegiyası yaradaq. Dövlətin yaratdığı vəkillər kollegiyasına insanlar inanmır. Onlarda, onların bir çoxları da dələcüzdürlər, açıq deyim mən sizə vəkillər. Elə ancaq hakimlə müştəri arasında, belə deyək də, vasitəçilik edirlər. Ona görə də Azərbaycanda, birinci bu məsələ, birinci məhkəmə inanmırlar. İkincisi vəkilə inanmırlar. Üçüncüsü də bir vəkil görürsən, 10 dənə işidir. Məsələn, biz xaricdə olanda Amerikada bir ali məhkəmənin üzvünə görüşdük Tbilisidə. O dedi ki, mən vəkil işləmişəm. Dedi, necə işləmişsən? Dedi ki, mən deməli ştat məhkəməsinin üzvü olmuşum. Dedi, o vaxt deyir, mənim maaşım hardasa 30 min dollardır. Belə deyir. Amma mənim evim yox idi, mənim əmlakım yox idi. Mən qərara gəldim ki, gedim pul qazan. Çıxdım ştatın məhkəməsindən, getdim vəkil işlədim. 5 ildə vəkil işlədim. Dedi, qəribədir, 5 il vəkil işlədin, nə qazandın? Dedi, işinə xeyli ev aldım, sonra əmlak aldım. Dedi, nədən? Dedi ki, 5 dənə iş götürdüm. Cəm 5 iş. Cəm 5 iş. Dedi, bir işdən 8 milyon qazandım, birinə 3 milyon qazandım. Onlar da uzun müddətlidir də. Proses uzun çəkir. Qazandım, indi sonra da gəldim federal məhkəməyə üzv oldum. Yəni, onlarda vəkilliyin hörməti, pul qazanmaq səyir vəkilliyə. Bizdə əksinə vəkilə verməyə insanların pulu yoxdur, heç. Yoxdur, pul yox. Ona görə də vəkillik institusunun inkişafı da bizdə xeyli geri qalıbdır və nəfərə düşən hesaba görə əlbəttə azdır, amma belə götürəndə hüquqlar pozulmuş adamların məhkəməyə müraciəti də elə çox deyil. Məsələn, mənim yanıma xeyli adamlar gəlir, məni tanıyanlar, qohumlarım. Və yaxud da sizin kimi adamlar zəng eləşdirir, mən bir məsələt verir buna. Oturub məsələt verir, görsün ki, bunun hüquqları pozulubdur. Oturub bunu nə fikirləşir? O hüquqların bərpasını fikirləşmir. Deyir ki, mənim nə qədər xərcim çıxacaq? Deyirəm ki, nəyə dövlət rüsumuna bir belə versin, vəkilə bir belə versin? Onun dövlət rüsumunu ödəməyə və vəkilə ödəməyə imkanı yoxdur. Mən özüm o vəziyyətdəyəm. Fakt ki, 4 saylı Abşeronun əmlak üzrə rejistri xidmətini məhkəməyə vermişəm. Vəkilə verməyə imkan yoxdur. Özüm gedib çıxış eləyəm məhkəmədə. O da ixtisaslı hüquqi yardım deyil də. Təbii ki. Ona görə də bu rüsumların artırılması dövlət büdcəsini doldura bilər. Dövlət büdcəsini artıra bilər, amma insanların hüquqlarının bərpə edilməsində çox böyük əngəl olar. Vidal müəllim, baxın, hakimiyyətin bu cür insanların öz hüquqlarını müdafiə etməsi üçün məhkəməyə müraciətlərini məhdudlaşdırmasından hakimiyyət qazanacaq, yoxsa itirəcək? Hakimiyyət hər bir halda qazanır. Hakimiyyətin qazanı puldur. Hakimiyyət, normal hakimiyyət insanların cüzdanını, insanların firavanlığını fikirləşir.
ki mən hakimiyyətəm, məni xalq seçibdir, mən bunu xalq idarə etməliyəm, bu xalqı düz yola çəkməliyəm və bu insanlar yaxşı yaşamalıdır. Bu hakimiyyətin o qayğısı yoxdur. Bu hakimin qayğısı mümkün qədər ölkədən daha çox pul qazanmaq, daha çox korrupsiyaya uğratdırmaq, daha çox rüşvət tələb eləmək, daha çox insanları soymaq və təhsilah eləmək. Hakimiyyətin o məqsədir, o məqsədir, çatıl olan məqsədir. Amma insanları maddi rifahını yaxşılaşdırmaq bu hakimiyyətin işi deyil. Vətəndaş-dövlət münasibətlərini daha yaxşı qurulsa, ondan daha yaxşı qazanc o mənada ki, hakimiyyət ömründə uzatmaq yaxşı olmazdı mı? O normal hakimiyyətdən mümkündür. Bu korrupsiya piramidasında, korrupsiya şəraitində qurulan hakimiyyət, siz bilirsiniz ki, bunlar əgər, birinci bunların elə imkanları tükənibdir, bunların sonra istirahat edə bilməyəcəklər. Bunlar hakimiyyətdə bizim dəfərdir, adamın yerini dəyişirlər, onu istirahat edir. Və yaxud da 3 dənə idarəni ləğv edib bir dənə idarə yaradırlar, buna islahat deyirlər. Köklü islahat sistemin dəyişməsidir. Sistemin dəyişməsi bu hakimiyyəti aparacaq. Hakimiyyət ona başa düşür. Buna görə də bu hakimiyyət dövründə sistemli, köklü islahatların olması qeyri-mümkündür. Buna görə də bu hakimiyyət getməsə Azərbaycanda normal vətəndaş dövlət münasibətləri yaranır. Son olaraq, Vidad müəllim, bir məsələyə də münasibət bildirməyinizi xahiş edərdim. Bilirsiniz ki, Yeni Azərbaycan Partiyası Gənclər Təşkilatının keçmiş sədr müavini və Binəqədi qəsəbəsinin keçmiş bələdiyyə sədri Aytaç Əliyevə və bacısı 400 minə yaxın iki şəxsdən pul aldıqları üçün dələduzluqda ittiham olunub və həbs olunublar. Baxın, bir keçmiş yapısının deyək, bu cür dələduzluqla ittiham olunması sizdə YAP barəsində hansı təəssüratlar uyadır? Mənim YAP barəsində hiç təəssüratım yoxdur. Çünki YAP barəsində YAP-ın yaradıcısı Sirus Təbriz demişdi ki, simasız quldurlar partiyası. Vaxtı demişdi, tamam. İkinciyə qalanda da ki, YAP axı bir orqan üçün fəaliyyət göstərmir. YAP bir partiya üçün fəaliyyət göstərmir. İkinciyə qalanda bu YAP-ın üzvləri ki, deyirlər, bizim 300-400 üzvümüz var. Axı o üzvlərini siz görmüşsünüz deyilə bir nor. Biz sizin gözünüzdə belə deyək də çox görünən Səyavuş Norozovdur, onun səviyyətini görmüşsünüz. Mən tələbə oldum. Sonra Əli Əhmədov. Necə tələbə olmuşdu ki? Elə tələbə olmuşdu. Nə tələbə, danışırsa elə tələbə olmuşdu. Zəif tələbə olmuşdu. Məsələ bundadır ki, bu yapın bir partiya kimi fəaliyyəti Azərbaycanda yoxdur. Olan ancaq gözəl ofisləri var, gözəl tədbirlər keçirdilər, pul verirlər bunlara, yaxşı maaşları var və s. İkinciyə qalanda da, onda mənim sizə başqa sualım var. Öz oğluna 700 milyon dollara, 1 milyard 200 milyon manatlıq Londonda mülk olan yapın sədri. Burada da bu ölkədə yapın sədridir, bu da Binəqədidə yapın. Gənclərdə muavindir. 400 min manat 700 milyon dolların yanında nədir? Və mən sizə açıq bir şey deyim də. Siz görürsünüz ki, yapıcı vəsvə şəxslər hamısı yapın cüddür bir mənada qayda. Hansını dindirsən altında milyard oğuluş çıxır. Milyard deyil, milyonluq yoxdur. Hansı naziri, icra başçının tərpədirsən milyardlar çıxır altından. Bunların hamısı qurduruyor. Yəni, mənə təəccüblü deyil bunlar. Bu dəqiqə yapın hər hansı vəsvədə olan şəxsini qurtdalasan, onun altından xeyli oğurlanmış vəsait çıxacaq, xeyli korrupsiya uğramış pullar çıxacaq. Ona görə də o qız, mən onları tanımıram, tanıma da ehtiyac yoxdur. Məsələn ki, uzaqdan siz dağı görürsünüz, ki, o dağdır. Onun dağ olmağını bilmək üçün deyib dağa çıxmağın mənası yoxdur ki. Bilirsiniz ki, o dağdır. Dürdə. Yapın da bir simasız quldura partiyası olmasa məlumdur. Hakimiyyətdə olan partiyadır. Və hakimiyyəti də bunlar, əgər hakimiyyət korrupsiya, rüşvətə sökənibsə, burada monopoliya ilə bunlar ölkəni idarə edirlərsə, oğurluqla ölkəni idarə edirlərsə, deməli onun üzvlərindən çox oğru və simasız quldurlar. Təcrübə deyil. Bəs onda sizin fikirlərinizə əsaslansaq, niyə bu xanımı həbs ediblər? Dələduzluq edib, hələ deyiblər.
İndi məsələ burada da şey bəzi halda. Yəni burada maraqların toqquşması olubdur. Sizin sualı başa düşdüm. Bəzi halda bu hakimiyyət hakimiyyət daha böyük biabırçılığı örtbas eləmək üçün xırda biabırçılığı qabağa verib. Onun üçün açıq aldırırlar. İndi siz axı bilirsiniz ki, icra başçılarının çoxu bunların özlərinin kadrlarıdır. Və icra başçılarında rayonda nə yığırsa müəyyən faizini bunlara verir. Oyun qaydası budur. Korrupsiya piramidasında oyun qaydası belədir. Nə yığmışsansa 80% verməlisən, 20% saxlamaq üçün. İndi o qaydanı pozanlar tutulurlar da. O kimlər ki, əməl edir o qaydaya? Yəni, elə bilərsiniz ki, o işləyənlər ki var indi, onlar uşaqlar deyirlər, onlar korrupsiyonlar deyirlər. Xeyr, onlar da həmin yuvanı quşurdular. Sadəcə olaraq, onlar hələ ki, oyun qaydasına inirlər, əməl edirlər. Ona görə də onlar hələ bəsələni saxlayıblar. Görünür, bu qızda da neysə başqa nöqsanlar da olubdur və o nöqsanları örtbas eləmək üçün elə bir dənə bu maddəni götürüb etdilər, zuzulub və onunla bir mühakimə edirlər. Çox sağ olun, Cəlb müəllim, təşəkkür edirəm. Sağ olun.